Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Bütün ev kamera sistemi ilə təchiz olunub. Sol tərəfdən zirzəmisinə keçid var. Həyətə bir maşın rahatlıqla daxil olur. Burada hal-hazırda bu evlərdən bir neçə dənədir. Qohum ailələr üçün uyğundur. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3 ondur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq. İkisi birlikdə. Kombinin və hamam və sanitar qovşağın aksesuarları quraşdırılıb. Dəhlizin sonunda sağda bir otaq. Solda ikinci yataq otağı. Və girişdə sol tərəfdə isə qonaq otağı yerləşir. Evin yerləşmə yerini yenidən qeyd edim. Abşeron rayon Məhəmmədi qəsəbəsidir. 1,8 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiymət 73 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.